Prognoz TV kanalına hoş gelmişsiniz. Koç, kiçik anlaşılmazlıklar və həlli asan problemlər qarşısında əsəbləşməməyə çalışın. Bugün siz çox şeyi ürəkdən qəbul etməyə meyilli olacaqsınız, təsir edə bilməyəcəyiniz bir şeydən ciddi narahat ola bilərsiniz. Əhvalınıza baxın, tutqun fikirlərə təslim olmayın. Aktiv və pozitiv şəkildə köklənsəniz, gün daha yaxşı keçəcək. İşgüzar danışıqlar çətin ola bilər. Əvvəllər dəstəyinə güvəndiyiniz insanlar ideyalarınızı dərhal qəbul etməyəcəklər. Ancaq yenə də müttəfiqlər tapa biləcəksiniz və onlarla birlikdə uğur qazanacaqsınız. Yeni şeylər öyrənin, suallar verin, məlumat toplayın. Bugün vacib bir şey öyrənmək tezliklə faydalı olacaq, təcrübə qazanmaq şansınız olacaq. Köhnə tanışlarla ünsiyyət qurmaq faydalı olacaq, onlar mütləq sizə maraqlı bir şey söyləyəcək, yaxşı məsləhətlər verəcək və bundan sonra hara gedəcəyinizi söyləyəcəklər. Gün yaxınlarınızla gələcək haqqında danışmaq üçün əlverişlidir. Ən cəsarətli planlar sadəcə fantaziya olmaqdan çıxacaq, real konturlar əldə edəcəklər. Siz haradan başlayacağınızı və necə davam edəcəyinizi başa düşəcəksiniz və eyni zamanda kimin sizə dəstək verməyə hazır olduğunu öyrənəcəksiniz. Özünüzə diqqət yetirin, bugün bunsuz uğur qazanmaq mümkün deyil. Bəli, çox şey etmək lazımdır, amma bunun üçün vacib olanı qurban vermək heç də lazım deyil. Tutqun düşüncələrdən və xoşa gəlməz xatirələrdən qaçmağa çalışın, xoşbəxt olmaq üçün səbəblər axtarın. Həyatınızı asanlaşdırmaq sizin ixtiyarınızdadır, diqqət etməli olduğunuz şey budur. Kommersiya fəaliyyətlərində şanslı ola bilərsiniz. Bugün həyatınızda ilk sövdələşməni bağlasanız belə, çox güman ki, qazanclı olacaq. Gözlənilməz mənbələrdən pul daxil olmaları mümkündür. Buğa, başqaları ilə münasibətlərinizin necə inkişaf etdiyinə diqqət yetirin. Son vaxtlar sizinlə anlaşa bilməyən varsa, ola bilsin ki, bugün siz hər şeyi razılaşdıra biləcəksiniz. Başqalarının ağlına gələni asanlıqla təxmin edə bilərsiniz. Hətta çox az tanıdığınız insanlar da əsl fikir və hisslərini sizdən gizlədə bilməyəcəklər. Gün xoş və vacib xəbərlər gətirəcək. Çox güman ki, onlar planlarınıza təsir edəcək, bəzi işləri təxirə salmağa məcbur olacaqsınız. Ancaq peşman olmaq üçün heç bir səbəbiniz olmayacaq, çünki hər şey yaxşı alınacaq. Şübhəsiz ki, gözlədiyinizdən də artığına nail olacaqsınız. Gün vacib iş müzakirəsi müttəfiqləriniz arasında görmək istədiyiniz insanla ünsiyyət üçün münasibdir. Əvvəllər tənqidi yanaşan və heç nə haqqında danışmaq belə istəməyənlərlə də anlaşa biləcəksiniz. Yeni peşəkar perspektivlər açılacaq, tezliklə karyerada qalxmaq üçün nə etmək lazım olduğu aydınlaşacaq. Sevdiklərinizlə söhbət etməkdən həzz alacaqsınız. Bəzi ümumi işlərdən, məişət problemlərindən və ya gələcək üçün planlardan danışa bilərsiniz. Hər kəsin xoşuna gələn həll tapacaqsınız. Günə pozitiv işlərlə başlayın. Onların sadə və ya mürəkkəb, tanış və ya tamamilə yeni olmasının fərqi yoxdur, hər halda yaxşı alınacaq. Son zamanlar çoxlu fikir ayrılıqları yaranan iş məsələləri uğurla həll olunacaq. Dövlət təşkilatlarına müraciət uğurlu olacaq, tez bir zamanda bütün lazımi sənədləri tərtib etmək mümkün olacaq. Günortadan sonra narahatlıqlardan qaçmaq istəyəcəksiniz və belə bir fürsət mütləq yaranacaq. Bu vaxt yaradıcılıq üçün münasibdir, çoxlu yaxşı ideyalarınız olacaq, onları dərhal həyata keçirmək istəyəcəksiniz. Əkizlər, insanlara yanaşma tapmaq bacarığına ehtiyacınız olacaq. Son zamanlar bədxahları müttəfiqə çevirəcəksiniz, mübahisə etdiyiniz insanlarla barışacaqsınız. Həm biznesdə, həm də şəxsi münasibətlərdə təşəbbüs göstərmək yaxşıdır, ideyalarınızdan hər hansı biri dəstək alacaq. Gün rəsmi orqanlarla əlaqə, sənədləşmə işləri üçün münasibdir. Xırda detallara dəqiqlik və diqqət tələb edən hallarda çətinliklər yarana bilər. Həmişəkindən daha çox diqqətiniz yayınacaq, bu səhvlərə səbəb ola bilər. Xoşbəxtlikdən zamanla onları fərq edəcəksiniz. Gün işgüzar və şəxsi görüşlər, müxtəlif insanlarla ünsiyyət üçün mükəmməldir. Köhnə tanışlarla da, ilk dəfə rastlaşdığınız insanlarla da asanlıqla anlaşa bilərsiniz. Tələb olunarsa, köməkçiləri tez tapmaq mümkün olacaq. Burada son rolu sizin cazibədarlığınız oynayacaq.
Adi fəaliyyətlər çox darıxdırıcı görünə bilər, tamamilə yeni bir məşğuliyyət istəməyiniz mümkündür. Xoşbəxtlikdən maraqlı bir hadisə nəticəsində bu istəyiniz alınacaq. Qeyri-adi tanışlıqlar, sizdə güclü təəssürat yaradan görüşlər ehtimal olunur. Romantik bir hekayənin başlanğıcı istisna edilmir. Narahat, lakin çox maraqlı gündür. Eyni vaxtda bir neçə işin öhdəsindən gəlməlisiniz. Hadisələr həmişə gözlədiyiniz kimi inkişaf etməyəcək, sürprizlər əskik olmayacaq. Bəzən çox düşünmədən qərarlar verməli olacaqsınız. İntuisiyanız necə davranacağınızı söyləyəcək. Onun sayəsində səhv etməyəcəksiniz. Xoş bir xəbər həm sizi, həm də yaxınlarınızı sevindirəcək. Ailədə xoş hadisələrin baş verməsi istisna edilmir. Əgər son vaxtlar dostlarınız və qohumlarınızla münasibətləriniz gərgindirsə, bugün fikir ayrılıqlarına və mübahisələrə son qoya biləcəksiniz. Xərçəng, gün həm yeni, həm də artıq tanış olan mürəkkəb işlərin həlli üçün münasibdir. Boş yerə vaxt itirməyəcəksiniz, məqsədə ən qısa yolu tapacaqsınız. Çoxları uğurlarınızla maraqlanacaq. Bu barədə yalancı təvazökarlıq olmadan danışın, nəyə qadir olduğunuzu başqalarına göstərin. Ola bilər ki, kimsə sizinlə işləmək istəsin və tezliklə yaxşı təkliflə çıxış etsin. Şəxsi münasibətlər baxımından da gün çox yaxşıdır. İlk dəfə rastlaşdığınız insanlarla asanlıqla anlaşacaq, sevdiklərinizlə çox danışacaq, sevdiyiniz insanı sevindirməyin yolunu tapacaqsınız. Maniyələri dəf etmək həm sizi, həm də yaxınlarınızı narahat edən problemlərin öhdəsindən gəlmək mümkün olacaq. Diqqətinizi tamamilə yeni işlərə yönəltmək və ya köhnə planlara qayıtmaq qərarına gəlməyinizin fərqi yoxdur. Hər halda, tale sizin tərəfinizdə olacaq və planınızın həyata keçirilməsinə kömək edəcək. Köhnə dostlarla görüşməkdən həzz alacaqsınız. Uzun müddətdir ki, bir-birinizi görməmisinizsə və danışmamısınızsa, indi müzakirə ediləcək bir çox mövzular var və bəzi ümumi planlar yarana bilər. Münaqişədə olduğunuz insan sizinlə barışmaq istəyəcək. Yaxşı ideyalarınız varsa, bugün onların həyata keçirilməsində kömək edə biləcək insanların tapılmasına diqqət yetirməyə dəyər. Çox nüfuzlu müttəfiqlər tapmaq, həm fikirlərdən ibarət komanda toplamaq və onları ruhlandırmaq şansınız olacaq. Çətinliklər sizi qorxutmayacaq, mütləq bütün maniyələri dəf etməyin bir yolunu tapacaqsınız. Çoxlu qeyri-adi görüşlər, maraqlı söhbətlər olacaq. Siz başqalarından əvvəl dəyərli məlumat alacaqsınız və onun tətbiq sahəsini tez tapacaqsınız. Bugün xüsusi diqqətə ehtiyac duyulan yeganə sahə maliyyədir. Alış-veriş və sövdələşmələrdə tələsməyə ehtiyac yoxdur. Şir, gün istənilən faydalı fəaliyyət üçün əlverişlidir. Özünüz və başqaları üçün çox faydalı işlər görəcəksiniz. Bilik və təcrübəniz başqaları üçün faydalı olacaq və istedadlarınız diqqətdən kənarda qalmayacaq. Əvvəllər sizə qarşı ehtiyatlı olan insanlar səhv etdiklərini anlayacaq və yaxınlaşma yolunda ilk addımlarını atacaqlar. Potensial maraqlı təkliflər mümkündür. İşlə bağlı çoxlu faydalı söhbətlər olacaq. Sizi maraqlandıran məsələləri çox bilən insanlarla müzakirə etmək fürsətini qaçırmayın. Bugün öyrəndikləriniz tezliklə düzgün qərarlar qəbul etməyə, planlar üzərində qərar verməyə kömək edəcək. Əvvəllər yayındığınız mövzularda açıq danışmağın vaxtıdır. Bugün açıq danışmağınız heç kimə kobud görünməyəcək. Əksinə, onun sayəsində anlaşılmazlıqların və qarşılıqlı iddiaların qarşısını almaq mümkün olacaq. Köhnə işgüzar əlaqələri gücləndirmək və yeni əlaqələr əldə etmək şansı yaranacaq. Həmişəkindən daha çox iş görə bilərsiniz, amma istirahət üçün mütləq vaxt olacaq. Vəziyyəti dəyişdirmək sizin üçün faydalı olacaq, ona görə də qısa bir səfərdən və ya maraqlı bir yerə baş çəkməkdən imtina etməyin. Əzmkar olmağa dəyər əvvəllər demək olar ki, qeyri-mümkün görünən məqsədə nail olmaq şansınız olacaq. Gün fikir mübadiləsi və planlar haqqında danışmaq üçün münasibdir. Çoxları sizinlə maraqlanacaq, lazım gələrsə asanlıqla müttəfiqlər və köməkçilər tapacaqsınız. Siz mürəkkəb iş tapşırıqlarının öhdəsindən gələ bilərsiniz. Kiçik təfərrüatları fərq etmək bacarığı hadisələrin necə inkişaf edəcəyini başqalarından qabaq təxmin etməyə kömək edəcək. Bugün qəbul edilən qərarlar bir çox çətinliklərdən qaçmağa və mühüm məqsədlərə çatmağa imkan verəcək. Qız, diqqətinizi öz işinizə cəmləyin və lazım deyilsə, başqalarının işinə qarışmamağa çalışın. Gün asan olmayacaq və məqsədə çatmaq üçün əlbəttə ki, çox çalışmalı olacaqsınız.
Ancaq prioritetləri düzgün təyin etsəniz, xırda işlərə vaxt itirməsəniz və boş söhbətlərə diqqət yetirməsəniz, hər şey nəticə verəcək. Günün birinci yarısında müstəqil hərəkət etmək daha yaxşıdır. İkinci yarısı isə ünsiyyət, müttəfiq axtarışı, qüvvələri birləşdirmək üçün əlverişlidir. Dostlar və digər yaxın insanlarla görüşlər də axşama planlaşdırılmalıdır. Məhz bu zaman ümumi dil tapmaq daha asan olacaq. Gün qətiyyətli addımlar tələb edəcək. Ola bilər ki, bəzi çətin işlərin həllini öz üzərinizə götürməli olacaqsınız və bunun üçün qalan hər şeyi təxirə salmaq lazım gələcək. Çətinliklərin öhdəsindən gələcəksiniz. Bu işdə həm köhnə dostlar, həm də yeni müttəfiqlər kömək edə bilər. Fikrinizi dinləyib nə istəsəniz edəcəklər. İş və təhsil üçün faydalı olan hər şeyi ala bilərsiniz, alətlərdən, kitablardan tutmuş paltarlara qədər. Əks halda maliyyə işləri ehtiyatlılıq tələb edəcək, burada tələsməmək daha yaxşıdır. Ancaq sevgidə şanslı olacaqsınız və bu, hətta həqiqi sevgiyə ümumiyyətlə inanmayanlara da aiddir. Vacib danışıqlar gözlədiyinizdən də yaxşı keçəcək. Hamı sizi dinləyəcəklər. Yeni müttəfiqlər olacaq, onların arasında çox nüfuzlu insanlar ola bilər. Əgər son vaxtlar iş və ya bizneslə bağlı hər hansı qeyri-adi ideyalar haqqında düşünürsünüzsə, indi onlar haqqında danışmağın vaxtıdır. Günün birinci yarısı nisbətən sakit keçəcək, lakin ikinci yarısı gözlənilməz hadisələrlə nəticələnə bilər, ona görə də böyük hay-küy yaranacaq. Bununla belə, planlaşdırılan hər şeyi vaxtında edə biləcəksiniz. Tərəzi, başqalarının tələsik ifadələrindən inciməməyə və təxribatlara tab gətirməyə çalışın. Bütün insanların mükəmməl olmadığına fəlsəfi münasibət bəsləyərək başqalarının zəif cəhətlərinə təvazökarlıq göstərməyə dəyər. Bu, ünsiyyətdə bir çox gərgin anlardan qaçmağa, sizin üçün əziz olanlarla yaxşı münasibətlər saxlamağa imkan verəcək. Gün adi işlərlə məşğul olmaq üçün münasibdir. Onlar sizə darıxdırıcı və yorucu görünməyəcək. Kiçik pul mükafatları və hədiyyələr ehtimalı var. Günün əvvəlində bəzi çətinliklər yarana bilər, lakin onlar əhvalınızı pozmayacaq və sizi planlardan əl çəkməyə məcbur etməyəcək. Çətin işləri həvəslə götürəcəksiniz, bütün maneələri dəf etmək üçün bir yol tapacaqsınız. Sizin əzmkarlığınız hər kəsin xoşuna gəlməyəcək, lakin bu müttəfiqləri və dostları sevindirəcək. Müsbət tendensiyaların təsiri durmadan artacaq. Günün ikinci yarısı yeni təşəbbüslər üçün mükəmməldir. Tezliklə lazımlı olacaq bir şey öyrənmək şansı olacaq. Səfərlər yaxşı nəticələnəcək, xüsusən də dostlarınızla getsəniz. Əvvəllər tanış və aşkar görünənlərə fərqli nəzər salmaq faydalı olacaq. Daha əvvəl fərq etmədiyinizi görəcək və vəziyyəti yaxşılığa doğru necə dəyişə biləcəyinizi anlayacaqsınız. Tamamilə yeni planların meydana çıxması mümkündür. Artıq bir neçə dəfə sizə dəstək olmuş insanlar onların həyata keçirilməsində kömək edə bilərlər. Bugün gərgin anlardan qaça bilməyəcəyiniz ehtimalı az olsa da, əhvalınız yaxşı olacaq. Köhnə dostlar və digər yaxın insanlarla ünsiyyət kömək edəcək. Onlar hər zaman yanınızda olacaq və hər şeydə sizə dəstək olacaqlar. Əqrəb, bugün fikir ayrılıqlarının qarşısını almaq mümkün deyil. Onlar işlə əlaqəli olacaqlar. Həmkarlar və tərəfdaşlar bəzən sizi düzgün başa düşməyəcəklər. Amma hirslənməyəcəksiniz, ona görə də hamı ilə yaxşı münasibət saxlayacaqsınız. Kiçik məişət anlaşılmazlıqları ola bilər, amma burada hər şeyi tez həll edə biləcəksiniz. Dostları ziyarət edin və ya öz evinizə dəvət edin. Axşam kiçik alış-veriş üçün əla vaxtdır. Özünüz üçün faydalı şeylər seçəcəksiniz. Gün xüsusilə asan olmasa da, məhsuldar və maraqlı olacaq. Ağlınıza gələn hər şey dərhal yaxşı alınmayacaq. Ancaq uğursuzluq sizi planlarınızdan əl çəkməyə məcbur etməyəcək. Yenidən cəhd edəcəksiniz və bu uğurlu olacaq. Uzun müddətli müttəfiqlərə və sizi yaxşı tanıyan digər insanlara həvəslə kömək edin. Yaradıcı olmağa çalışacaqsınız. Bu, yalnız uğur əldə etməyə deyil, həm də ən sadə və tanış fəaliyyətlərdən həzz almağa kömək edəcək. Qonaq qəbul etmək, yaxınlarınızı xoş sürprizlərlə sevindirmək imkanı yaranacaq. Çətin problemlərin öhdəsindən gəlməyin vaxtıdır. Onları həvəslə qəbul edin. İntuisiyanız sizə uğur qazanacağınızı və tutduğunuz yolda yanılmayacağınızı söyləyəcək. Düzdür, ətrafınızdakılar çətin ki, dərhal sizi dəstəkləsinlər. Siz əsəbləşməyəcəksiniz, sadəcə olaraq özünüz tək başına hərəkət etməyə başlayacaqsınız.
İlk uğurları əldə edən kimi müttəfiqlər görünəcək. Pulla ehtiyatlı olmaq lazımdır. Əgər onlar haqqında qərar əvvəllər qəbul edilməyibsə, əməliyyatlara girməməli və ya planlaşdırılmamış alışlar etməməlisiniz. Siz bir gün israfçılığa meyilli olacaqsınız, sonradan peşman ola bilərsiniz. Oxatan, bugün ciddi qərarlar qəbul etməli, vacib işlərlə məşğul olmalı, başqaları üçün məsuliyyət daşımalısınız. Uğurlu işgüzar danışıqlar mümkündür, iş təklifləri və ya uzun müddətli əməkdaşlıq istisna deyil. Evdə bəzi gözlənilməz və gülməli hadisələr, anlaşılmazlıqlar baş verə bilər ki, bu da əvvəlcə hamını çaşdıracaq, sonra isə əyləndirəcək. Sevdiklərinizlə yaxşı anlaşacaqsınız, sizə əziz olanlarla xoş vaxt keçirəcəksiniz. Gün danışıqlar ideyalarınızı həyata keçirməyə kömək edə biləcək insanlarla görüşlər üçün əlverişlidir. Planlarınızdan elə danışacaqsınız ki, hətta son vaxtlar şübhə ilə yanaşanlar da onlarla maraqlanacaqlar. Yeni müttəfiqlər tapılacaq və tezliklə onlarla dost olacaqsınız. Sənədləşmə ilə bağlı məsələləri tez həll etmək mümkün olacaq. Heç bir gecikmə olmayacaq, bütün lazımi insanlar yerində olacaq. Köhnə tanışlarla görüş mümkündür. Ola bilsin ki, uşaqlıq və gənclik dostları qonaq gəlsinlər. İtirdiyiniz romantik münasibəti bərpa etmək şansınız olacaq. Maliyyə baxımından yaxşı gündür, həm nağd pul daxil olmaları, həm də sərfəli sövdələşmələr mümkündür. Sizin üçün yeni peşəkar üfüqlər açan təkliflər istisna edilmir. Karyerada yüksəlmək şansı olacaq. İnsanlarla ünsiyyət qurmaq bacarığı sizin üçün çox faydalı ola bilər. Bunun sayəsində siz tez bir zamanda yeni müttəfiqlər tapacaqsınız. Şəxsi münasibətlər ahəngdar şəkildə inkişaf edəcək, yaxınlarınızla fikir ayrılığına səbəblər olmayacaq. Köhnə tanışlar qonaq gələ bilər, köhnə əlaqələri bərpa etmək şansı olacaq. Oğlaq, başqalarının nə düşündüyünü təxmin etmək sizin üçün asan olacaq, hətta gizlətməyə çalışsalar belə. Daha əvvəl ortaq dil tapmadığınız insanlarla anlaşa biləcəksiniz və son rəqiblər müttəfiq ola bilər. Gün işgüzar danışıqlar, həmçinin mühüm şəxsi məsələlərin müzakirəsi üçün münasibdir. Ev işləri ilə məşğul ola bilərsiniz, onların öhdəsindən tez gələcəksiniz, bu ciddi səy tələb etməyəcək. Yəqin ki, yaxşı alışlar edəcəksiniz. Bəziləri çoxdan sahib olmaq istədikləri şeyləri əldə edəcəklər. Çox məmnun qalacağınız hədiyyələr istisna deyil. Günün başlanğıcı əlverişli olacaq, amma yenə də yeni bir işə başlamaqdansa köhnə işləri bitirmək daha münasib olacaq. Bu müddət ərzində verdiyiniz bütün qərarlar diqqətlə nəzərdən keçirilməlidir. Mümkündür ki, düzgün seçim etmək üçün sizə daha çox məlumat lazım olsun. Zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq, vacib bir işi üzərinə götürməyə hazır olduğunuzu hiss edəcəksiniz. Dərhal kömək etmək istəyənlər olacaq və onların arasında köhnə tanışlar da yer ala bilər. Axşam sizi ailə üzvlərindən biri ilə bağlı xoş xəbər gözləyir. Günün əvvəlində eyni anda bir neçə işin öhdəsindən gəlməli, özünüzün və başqalarının problemlərini həll etməli, iş tapşırıqları haqqında düşünməli və eyni zamanda bəzi məişət anlaşılmazlıqlarını aradan qaldırmalı olacaqsınız. Bu, çətin ki, asan olsun, amma bacaracaqsınız, hətta yaxşı əhval-ruhiyyəni də qoruyacaqsınız. Zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq. Günün ikinci yarısı xoş xəbərlər və xoş görüşlər vəd edir. Bəziləri əvvəllər haqqında çoxlu maraqlı söhbətlər eşitdikləri insanlarla tanış ola biləcəklər. Bəlkə də dostluq və ya romantik münasibətlərin başlanğıcı qoyulacaq. Dolça, günün ilk yarısında heç yerə tələsmədən adi işlərlə sakit şəkildə məşğul olmaq mümkün olacaq. Bu, şübhəsiz ki, xoşunuza gələcək və zəhmətinizin nəticələrindən razı qalacaqsınız. Eyni zamanda son vaxtlar hamını maraqlandıran bəzi məsələləri yaxınlarla müzakirə etmək mümkün olacaq. Onlar sizə əla məsləhətlər verəcək, necə davranacağınızı söyləyəcəklər. Daha sonra dostlarla görüşlər, köhnə tanışlarla ünsiyyət üçün münasib dövr gələcək. Çoxdankı işgüzar əlaqələri bərpa etmək imkanı da olacaq. Onlar sizin üçün yenidən faydalı olacaqlar. Gün yaxşı keçəcək. Çox sevinəcəyiniz xoş tanışlıqlar, görüşlər vəd edir. Bəzi köhnə əlaqələri bərpa etmək, mübahisə etdiyiniz şəxslərlə barışmaq şansı yaranacaq. Həm iş, həm də bəzi şəxsi məsələləri müzakirə edə bilərsiniz. Hər halda hamının xoşuna gələcək bir həll yolu tez tapa biləcəksiniz. Hədiyyələr və xoş sürprizlər ehtimal olunur. Bəziləri çoxdan xəyal etdiklərini tam olaraq əldə edəcəklər.
Şəxsən sizə və ya yaxınlarınızdan birinə aid olan gözəl xəbərlər istisna deyil. Gün yeni işlər üçün əlverişlidir. Siz onların öhdəsindən tez gələcək, istədiyiniz nəticəni, demək olar ki, heç bir səy göstərmədən əldə edəcəksiniz. Köhnə dostlar kömək etməyə hazırdırlar. Bir çoxları əvvəllər qazandıqları təcrübədən faydalanacaqlar. Onun sayəsində hədəfə doğru qısa yolu asanlıqla tapacaqsınız. Səyahətlər uğurlu olacaq, xüsusən də dostlarınız və ya sevdiyiniz insanla yola çıxsanız. Günün ikinci yarısı paltar, aksesuar və zinət əşyaları almaq üçün münasibdir. Uzun müddət sizi sevindirəcək şeylər əldə edəcəksiniz. Balıq, bugün sizin üçün yeni bir şey tapmaq asan olacaq. İdeyalar uğurlu olacaq və planların həyata keçirilməsində kömək etmək istəyənlər mütləq tapılacaq. Çoxları ilə tez bir zamanda ortaq dil tapacaqsınız, əvvəllər yaxşı yola getmədiyiniz insanlarla dostlaşacaqsınız. Dostluq və ya romantik münasibətlərin başlanğıcı istisna edilmir. Bugün göstərdiyiniz əzmkarlıq bir çox işlərdə, hətta çətin işlərdə uğur qazanmağınıza kömək edəcək. Əvvəllər hamını çaşdıran iş məsələləri uğurla həll olunacaq. Bugün əldə edilən uğurlar sizin üçün maraqlı peşəkar perspektivlər açacaq. Günün əvvəlində kiçik çətinliklər və anlaşılmazlıqlar ola bilər. Bununla belə onlar üçün xüsusilə narahat olmamalısınız, vəziyyət tezliklə yaxşılığa doğru dəyişəcək. Gözləmədiyiniz insanlar sizə kömək edəcəklər. Ola bilər ki, yeni müttəfiqlər tapılsın və istənilən şəraitdə onlara arxalana bilərsiniz. Günün ikinci yarısı işdə uğur və işgüzar danışıqlarda irəliləyiş vəd edir. Bu zaman həm də şəxsi münasibətlər baxımından əlverişli olacaq. Yaxınlarınızla çox şey danışa, bəzi ümumi planlarda razılaşa biləcəksiniz. Səhər intuisiyanız bəxtin sizin tərəfinizdə olduğunu söyləyəcək və yanılmayacaq. Səyləriniz yaxşı nəticələnəcək, istədiyiniz nəticələrə nail olmaq, çətin işlərin öhdəsindən gəlmək üçün çox cəhd etməli olmayacaqsınız. Biznes sferasında yeni imkanlar açılacaq və siz təbii ki, onları əldən verməyəcəksiniz. Günorta sevənlər, eləcə də son zamanlar romantika çatışmazlığından əziyyət çəkənlər üçün xoş anlar vəd edilir. Sürprizlər çox güman ki, uzun müddət yadda qalacaq. Yəqin ki, çoxdan gözlədiyiniz sözləri eşidəcəksiniz.